Masallı rayonunda 1997-ci il təvəllüdlü Zakir, 1971-ci il təvəllüdlü həmkəndlisi Pərvanəyə təcavüz edib. 20 dekabr 2022-ci ildə saat 21 radələrində Zakir Masallı rayonun kəndindəki evlərində tək başına spirtli içki qəbul edib. Sərxoş vəziyyətdə cinsi ehtirasını təmin etmək məqsədi ilə gecə saat 1 radələrində qonşusu Pərvanənin tək yaşadığı evə gəlib. Pərvanəni çağırıb onunla pul müqabilində cinsi əlaqəyə girməsini tələb edib. Pərvanə, Zakirin bu hərəkətinin təhqiramiz olduğunu bildirib, pul müqabilində cinsi əlaqədə olmaq təklifindən imtina edib, onun getməsini istəyib. Zakir zorla evə girib, Pərvanənin üzərinə hücum edərək sol qolundan tutub, əynindəki gecəlik yataq paltarını soyundurmaq istəyib. Qadının müqavimət göstərdiyini görüb və zorakılıq göstərib. Pərvanə onun əlindən çıxaraq həyətə qaçıb, qışqırmaqla qonşuluqda kömək istəyib. Kənar şəxslərin gələcəyini ehtimal edən Zakir oradan qaçıb. İstintaq orqanı tərəfindən Zakirin barəsində Cinayət Məcəlləsinin 29 149.1-ci zorlamaya cəhd və 157.2-ci mənzil toxunulmazlığı pozma, eyni əməllər zor tətbiq etmək etməklə və ya zor tətbiq etmə hədəsi ilə törədildikdə maddəsi ilə ittiham elan edilib. Cinayət işi baxılması üçün Lənkəran Ağır Cinayətlər Məhkəməsinə göndərilib, iş hakim Əli Əliyevin sədrliyi ilə araşdırılıb. Məhkəmədə Zakir ittiham üzrə özünü təqsirli bilməyib. O bildirib ki, hadisə günü gecə saat 02:02-də yaşadığı evdən çıxıb və Pərvanənin evinə gedib. Evin qapısını döydüm. Pərvanə qapını açdıqda onunla cinsi əlaqədə olmaq üçün gəldiyimi bildirdim. Pərvanə isə mənimlə razılaşmadı. Mənə söyüş söydü. Bundan əsəbləşdim və Pərvanəyə yumruq atdım. O da mənə qarşılıq verdi. Sonra isə əlimin tərsi ilə onu vurdum. Əsəbimdən pəncərənin şüşəsini də vuraraq sındırdım. Bundan sonra oradan getdim, deyə təqsirlənən şəxs ifadəsində göstərib. Təqsirlənən şəxs qeyd edib ki, Pərvanə ilə cinsi əlaqədə olmaq üçün əlavə hərəkətlər etməyib, ona zorlamağa cəhd göstərməyib, paltarını cırmayıb. Daha sonra özünə siqaret almaq üçün marketə yaxınlaşıb, onu polis əməkdaşları saxlayıb. Zakir törətdiyi əməldən peşman olduğunu, barəsində yüngül cəza təyin olunmasını xahiş edib. Təqsirləndirilən şəxs məhkəməyə verdiyi ifadəsi ilə ibtidai istintaq zamanı verdiyi ifadəsi arasında ziddiyyətlər yaranıb. Bu səbəbdən məhkəmə onun ibtidai istintaq zamanı verdiyi ifadəsini elan edib. Zakir ibtidai istintaqda göstərib ki, qonşusu Pərvanə evdə tək başına yaşayıb. Pərvanənin əri uzun illər bundan öncə ölüb. Qızları gəlin köçüb, oğlu Mahir isə narkotik vasitələrin istifadəçisi olduğu üçün həbsdədir. Həmkəndlimiz və qonşumuz olmalarına baxmayaraq, məlum hadisədən əvvəl heç vaxt Pərvanənin yaşadığı evə gediş-gəliş etməmişəm. Bizim evimiz bir-birimizdən təxminən 200 metr aralıda yerləşir, deyə təqsirləndirilən şəxs ifadəsində qeyd edib. Təqsirləndirilən şəxs bildirib ki, dekabrın 20-sində evdə axşam yeməyi yeyən zaman təxminən 1 litrə yaxın araq içib. Sonra məndə ehtiras yarandı. Cinsi ehtirasımı təmin etmək üçün qonşuluqda tək yaşayan Pərvanə ilə cinsi əlaqədə olmaq qərarına gəldim. Bu məqsədlə saat təxminən 00:30-da evdən çıxdım və həmin qadının yaşadığı evin həyətinə getdim. Evin qarşı hissəsinə çəkilmiş göy rəngli selofan cırdım və eyvana daxil oldum. Eyvanda dəhlizdə keçmək üçün taxta qapını döydüm və ev sahibini çağırdım. Pərvanə dəhlizdən səslənərək kim olduğumu soruşdu. Qonşu Zakirdir cavabını verdim. O nə istədiyimi, gecə vaxtı niyə evinə gəldiyimi soruşdu.
Cibimdə olan 40 manat pulu pərvanəyə göstərdim. Pul müqabilində mənimlə cinsi əlaqədə olmasını tələb etdim. Pərvanə mənə söyüb təhqir etdi. Evdən getməyimi tələb etdi. Yoxsa polis çağıracağını bildirdi. Deyə Zakir ifadəsində deyib. Zakir qeyd edib ki, ispirtli içkinin təsiri altında olduğu üçün pərvanənin hərəkətlərindən bərk əsəbləşib. Dəhlizdən yataq otağının qabağına gəldim. Qapını döyərək onu təhqir etdim. Qapının açmasını istədim. Pərvanə otağın qapısını açmadığı üçün daha da əsəbləşdim. Yaxınlıqdakı pəncərəyə yumruqla zərbə vuraraq şüşəni sındırdım. Pərvanə otağın qapısını açaraq söz çölə qaçmaq istəyərkən onun üzərinə hücum etdim. Sol qolundan tutaraq sıxdım. Özümə tərəf çəkməklə əynində olan köynəyi soyundurmaq istədim. Pərvanə isə mənə söyərək müqavimət göstərdi. Məni geri itələdiyindən onun köynəyini əynimdə çıxaraq da bilmədim. Yerə yıxmaqdan ötürü pərvanənin boyun nahiyəsinə sol qolumun arasına saldım və sıxaraq yumruğumu onun sifətinə zərbə vurdum. Pərvanə bir daha müqavimət göstərdi, aralaşaraq mənə geri itələdi və yıxıldım. Mən isə yerə yıxıldım deyə Akif ifadəsində bildirib. Zakir qeyd edib ki, bundan sonra pərvanə qaçaraq evdən küçəyə çıxıb, onun haraya getdiyini bilməyib. Mən isə evdən çıxaraq çöllük olan istiqamətə getdim. Aradan bir müddət keçdikdən sonra pərvanə evimizə gələrək valideynlərimə şikayət etdiyini bildirdi. Piyada Masallı şəhərinə getdim. Şəhərdə rayon polis şöbəsinin əməkdaşları məni şöbəyə apardılar. Pərvanənin şikayəti əsasında izahat verdim. Daha sonra isə evə gedərək hadisə barədə ailə üzvlərimə danışdım. Törətdiyim əməldən səmimi peşmançılıq hissi keçirirəm deyə Zakir ifadəsinə belə yekun vurub. İş üzrə zərər çəkmiş pərvanənin sözlərinə görə hadisə dekabrın 21-də gecə olub. Kimisə evinə giriş qapısını döydüyünü eşitdim. Əynimdə olan yataq paltarı ilə dəhlizə çıxdım. Bir neçə dəfə kimin çağırdığını soruşdum. Nəhayət həmin şəxs Zakir olduğunu dedi. Zakir mənə oğlun evdə yoxdur, pozğunluq edirsən. Hamı ilə görüşürsən, mənimlə də görüşməlisən, sənə pul lazımdır, mən pul verirəm, deyə söylədi. Cavab verdim ki, pulu apar anava, bacıva ver. Nə qədər ki, 102-yə yığıb zəng etməmişəm, buradan get. Zakir isə söyüşlə yığ, dedi. Bu zaman qonşum Arifin arvadına zəng etdim. Telefonu Arif götürdü. Onu köməyə çağırdım. Zakirin hərəkətləri barədə onun valideynlərinə deməyi xahiş etdim. Ardınca 102-yə zəng vurdum, deyə zərər çəkmiş ifadəsində bildirib. Zərər çəkmiş qeyd edib ki, həmin vaxt Zakir onun yerə çəkdiyi telefonu cıraraq evə girib. Eyvanla dəhlizin arasında qapının bağlı olduğunu gördü. Qapının yaxınlığındakı otağın pəncərəsini şüşə ilə sındırdı. Qonşuları köməyə çağırmaq məqsədi ilə otağın qapısını açaraq çölə çıxmaq istədim. Zakir üzərimə hücum çəkərək sol qolumdan tutdu. Özünə tərəf çəkib əynimdə olan paltarı soyundurmaq istədi. Bu zaman əlbəyaxa olduq. Müqavimət göstərdiyim üçün Zakir mənim boynumu qolunun arasına salaraq sıxdı və dedi ki, səninlə cinsi əlaqədə olmaq istəyirəm. Sifətimə yumruqla zərbə vurdu. Əli ilə sinəmi sıxdı. Cinsi əlaqədə olmaqdan ötürü məni yerə yıxmaq istədi. Mən isə əlimlə Zakiri geriyə itələdim. Onu yerə yıxdım. Əlindən çıxıb küçəyə çıxdım. Həmin vaxt qonşumuz Arifi gördüm. Ona Zakirin mənə təcavüz etmək istədiyini dedim. Ardınca Zakir cilin həyətinə getdim. Valideynlərini səslədim. Hadisə barədə onlara məlumat verdim. Zakirin anası Sevil mənimlə birlikdə evimə gəldi. Zakir artıq evimdən çıxaraq çaya tərəf gedən istiqamətdə dayanmışdı. Yenə ünvanıma nalayiq ifadələr işlətdi. Pozğun olmağım səbəbindən mənimlə cinsi əlaqədə olmaq istədiyini dedi.
valideynləri və evimə gələn polis əməkdaşları da nalayiq ifadələri eşitdilər. Daha sonra Zakirin haraya getdiyini bilmədim. Zərərçəkmiş şəxsin ifadəsinə görə Zakirin əvvəllər onun oğlu ilə əlaqəsi olub. Evimə gəlib gedib, Zakirdən şikayətçiyəm, onunla barışmamışam deyə zərərçəkmiş şəxs ifadəsinə belə yekun vurub. Məhkəmənin hökmü ilə Zakir 6 il müddətinə azadlıqdan məhrum edilib, hökmdən narazı qalan Zakir apellyasiya şikayəti verib. O barəsində olan hökmün dəyişdirilməsi ona daha yüngül cəza və yaxud cəza olmamasını istəyib. Şirvan Apellyasiya Məhkəməsinin qərarı ilə Zakirin apellyasiya şikayəti təmin olunmayıb.